Geceler yorgan kimi daş olup üstüme, soyuq divar qulaq asır nəfəsimə. Bir vaxt evim idi, işıq dolu bu otaq. İndi stulda təkdir, masada bu otaq. Ayaqlarım titrəyir, çay süzən zaman. Əllərim əsir sanki, qocalmış zaman. Xəstəlik yavaş yavaş damarımı sıxır. Saat gecə 3'də beynimdə mismar çıxır. Pəncərədən baxıram küçənin işığına. Hamı harasa gedir, mən baxıram arxasınca. Bir vaxt məni gözləyən insanlar vardı. İndi telefon susur sanki hamı öldü artıq. Pulsuzluq çörəyi də yad edib mənə. Qürurumu satdırıb bir tikə çörəyə. Qocalıq isə sakit qatildir. Gecə adamı öldürmür, sadəcə silir yavaşca. Tənhalıq stul çəkib qarşıma oturub. Sükut çinimdə yorğun əllərini qoyub. Bir insan nə qədər içindən çürüyər, nə qədər susaraq gecələr böyüyər. Old age slow drinks the light from my face. Loneliness turns my home into an empty place. Illness whispers softly under my skin, and every new morning feels heavier within. Poverty steals dignity first and sleep, leaving scars inside better to keep. Some people don't die when their hearts stop beating. They fade away slowly while the world keeps breathing. Старость тихо стоит у моей двери, и ночь становится все тяжелей внутри. Болезнь разговаривает голосом тьмы, а человек устает оставаться живым. Нищета делает душу пустой, и даже молитвы звучат как покой. Иногда человек исчезает не сразу, а медленно, тихо, день за